sənin kimi idi. Sənin kimi qoşmalı sözdür, idi qoşuldu buna, gördünüz. İstəyir sonra sahiblə bitən olsun, samitlə bitən olsun. Feildən başqa digər nitiqsələrlə qoşulanda, indi hələ feil deyəndə bütün feili başa düşmür. Ya, məsələyə qoşulur. Söhbət deyək, bəli, məsələlə feili sifətə qoşulur. Feilin dəyişən formalarından söhbət edir. Əmr, xəbər, lazım, arzu, vacib, şərt şəkillərindən söhbət edir. Onlardan başqa nəyə qoşulsa bu ayrı yazılacaq. Sizə sahibdən bitsin, sizə samitdən bitsin. İndi, görsünüz, keçmiş zaman məzmunu yaradır. Şifahi bir neçə söz deyək, bax, o müəllim idi, həkim idi, loğman idi, usta idi, mən müəllim idim, ondan sonra sifətə artıraq, məsələn, xəstə yaxşı idi, xəstə yaxşı imiş, uşaqların sayı 5 idi, uşaqların sayı 10 imiş, görsən, saya qoşduq. Deyirəm ki, evin sahibi mən idim. Və necə? Bəli, soruşuram, deyirəm, kitabın müəllifi sən idin, görsən, kitabın müəllifi o imiş, görsən, əvəzliyə artırdıq, aydındır. Ondan sonra, və yaxud deyirəm ki, toy dünən idi. Nəyə qoşduq? Zaman zərfinə qoşduq. Bax, deyirəm ki, məqsədiyim oxumaq idi. Məsələ qoşduq. Elə deyil. Bir də deyirəm ki, məsələn, Orxan yaxşı oxuyan idi. Feili sifətə qoşduq. Gördünüz? Bunların hamısına qoşulur, qoşula bilir. Və bunların hamısının məzmununda, bunların hamısında keçmiş zaman məzmunu yarar. Yaxşı, bu şəkildə. İndi bizə lazım olan əsas idi-imiş hissəciklərinin şəkilçiləşərək feillə işlənməsidir. Əgər biz şəkilçiləşmiş şəkildə bunları işlətsək, keçmiş zaman şəkilçilərinə bənzəyəcək bunlar. İdi hissəciyi oxşayacaq şuhudi keçmiş zaman şəkilçisinə, öptür yazılan, imiş hissəciyi qoşulacaq nəqli keçmiş zaman şəkilçisinə. Birinci növbədə nəzərə alaq ki, nəyə qoşulmur, nəyə qoşulur. Feilin 6 şəklindən idi-imiş hissəcikləri qoşulmaz əmr şəklindən. Ümumiyyətlə, əmr şəkli heç bir hissəciklə işləndir. Əmr şəklində qoşulmur. Bir də, bəli, şuhudi keçmiş zamana qoşulmayacaq. Bu ikisinə qoşulmur. Əmr şəklində qoşulmur, digərlərinə qoşulmur. İndi baxın, bizim bilməli olduğumuz məsələ nədir? Birinci növbədə nəzərə alaq ki, bu idi-imiş hissəcikləri, feilin o şəkil əlamətləri var, ha? Şəkil əlamətləri. Bax, xəbər şəklinin əlaməti nədir? Zaman şəkilçisidir. Razısınız? Vacib şəklinin əlaməti malı məli. Lazım şəkli asəsi, şərt şəkli sasə, arzu şəkli aə. Bunlar ancaq onlardan sonra artırılır. Bunlar onların yerinə artırıla bilməz və yaxud onlardan əvvələ artırıla bilməz. Söz yox, bunlar da şəxs sonluğundan əvvəl artırılır. Şəxs sonluğundan əvvəl feilin şəkil əlamətindən, yəni şəkil şəkilçisi var ha, feilin şəkillərinin şəkilçisindən sonra artırılır. Şəkilçilərin yerinə artırıla bilməz. Ondan sonra və yaxud sözün feilin şəkillərində feilin kökünə və ya başlanğıc formasına artırıla bilməz. Mütləq şəkildə onlardan sonra artırılmalıdır. Bax, məsələn, tutaq ki, deyirəm ki, yazmışdım. Burada görsən, mış da var, dı da var. Bilirsiniz ki, bir sözdə eyni anda iki zaman şəkilçisi olmaz. Xəbərdir, sonra sonluqdur. Hə, əvvəl demək şəkil əlaməti, xəbər şəklinin əlaməti artırılacaq, sonra idi hissəciyinin şəkilçiləşmiş forması. Zaman şəkilçisi, idi hissəciyinin qısaldılmış forması, şəxs sonluğu. Qalın, şəkilçiləşəndə biz onu, sözü tərkibinə görə təhlil edəndə biz onu qrammatik şəkilçi sistemi ilə təhlil edirik. Başa düşür, yəni qrammatik şəkilçi kimi təhlil edirik. Görsəniz zaman şəkilçisindən sonra. Bilməli olduğumuz başqa məsələ. Bu, mış imiş hissəciyi. İmiş hissəciyi bayaqdan deyirəm, axı şəxs sonluğundan əvvəl işlənir. Bəzən olur ki, imiş hissəciyi şəxs sonluğundan sonra da işlənə bilir. Bax, məsələn, deyir ki, eşitdim ki, ora tez-tez gəlirsənmiş. Bax, gəlirmişsən ola bilir. Bax, gəlirmişsən, belə də ola bilir. Gəlirsənmiş. Gəlirsənmiş. Belə də olur. Bax, burada da gəlin kök olduğunu bilirik. Zaman. İkinci zaman. Miş imiş hissəcik, səndə şəxs sonluğu. Yəni, zaman şəkilçisi, şəxs sonluğu, imiş hissəcik. Yaxşı, yəni imiş hissəcik
ikinci şəxsin təkində deməli, Qabağa keçə bilir. bəli, birinci şəxsdə də bax, sən demə, yolu səhv gedirənmiş. Bax, gedirənmiş. Gedirəmiş. Get sözün köküdür. İnci zaman şəxs sonluğu imiş hissəci. Yaxşı, yəni imiş hissəciyinin belə bir xüsusiyyəti var. Sonra, bilməli olduğumuz başqa bir məsələ var. Uşaqlar, bilməli olduğumuz başqa bir məsələnin biri odur ki, biz qeyri-qəti gələcək zamanın inkarında, nə baş verirdi? Nə baş verir? İkinci, üçüncü şəxslərdə R-Z-yə keçir. Zaman şəkilsinin samidir, R-Z-yə keçir. Bax, uşaqlar, buradan belə bir xət çəkim ayırır mı? Buradan qeyd edir. Bax, məsələn, deyirəm ki, oxumaram, Sən oxumazsın. və yaxud bilmərəm, bilməzsən, o bilməz. Biz bilmərik, bilmərikdə qaldı yedir. Biz bilmərik, siz bilməzsiniz, onlar bilməzlər. Görsən, RZ olur. Amma bəzən olar ki, idi hissəciyi ilə işlənəndə birinci şəxsdə də qeyri-qəti gələcək zamanın şəkilçisinin samiti Z-yə çevirirlər. Bax, məsələn, bilmərəm sözünü deyirdik. Bax, bilməzdim. Belə deyil. Oxumazdık. Gördünüz, tərkibinə görə təhlil edirik. Bir sözün köküdür. M inkar şəkilçisidir. Sahibini itirir. Bilirsiniz də, ilki və qeyri-qəti gələcək zamanlarda inkar şəkilçisi öz sahibini itirir. Əz burada R-ərdir. Bildiyimiz qeyri-qəti gələcək zaman şəkilçisi. İdi hissəciyi, M də şəxs sonluğu. Oxu sözün kökü, inkar şəkilçisi, zaman şəkilçisi, idi hissəciyi, şəxs sonluğu. Razılaşdıq? Aysa var. Bunları bilməyinizdə fayda var. Sonra, başqa nə var? Başqa heç bir şey yox. Tələffüzü ilə bağlı bəzi məsələlər ola bilər. Uşaqlar, idilmiş hissəciyinin tələffüzü ilə bağlı. Bayaq nə dedik? Dedik ki, digər nitq hissələrinə qoşulanda demək, sahiblə bitənlərə də qoşulanda ayrı yazılır. Şərt şəkilləri. Şəkillərə qoşulur. Hə, şəkillərə qoşulanda bitişik yazılır. Ayrı yazılır, amma tələffüzü fərqli tələffüz olur. Bax, məsələn, nə yazmışdır orada? Tələbəymiş. Tələbəymiş. Bəli, olacaq. Tələbəymiş. Və yaxud yaxşı idi. Yaxşı idi. Gördünüz, bu şəkildə olacaq. Aydındır. Belə hallara rast gələcəksiniz. Şərt məzmunu verir. Həmişə, bir mənalı şəkildə, baxın. Həmişə sözünü həmişə demək olmur. Həmişə deyirsən. Necə? Deyirəm, həmişə vurğuluyursunuz. Bəli, həmişə sözünü həmişə demək olmur. Amma burada yazılır ki, həmişə şəxs sonluğundan sonra artırılır. Həmişə. İdilmiş hissəcikləri gördük, şəxs sonluğundan əvvəl artırılırdı. Bu isə şəxs sonluğundan sonra artırılır. Yenə də, bütün əsas nitq hissələrlə artırıla bilir. Qoşmalı sözlərlə də artırıla bilir. Bax, bir söz qoşma ilə işlənibsə, bilirsiniz də, qoşma qoşulduğu sözlə birlikdə Müəyyən mənası var. Hə, müəyyən qrammatik şəkilçilər qəbul edir. O qrammatik şəkilçilərdən biri də xəbərli şəkilçi, şəxs xəbərli şəkilçisidir. Deyir ki, əgər o da sənin kimidirsə, görsən, sənin kimi bənzətmə qoşması işlətdik, xəbərli şəkilçisi artırdıq, isə hissəciyində qoşduq ona. İsə hissəciyi iş odur ki, elə digər nitq hissələrinə də qoşularsa, orada bitişik yazılacaq, ayrı yazılmayacaq. İndiymişlər fərqlərindən biri budur. Bax, məsələn, deyirəm ki, ustayam, bax, məcbur oxudur, şəxs sonluğu işlədir. Ustayamsa və yaxud deyir ki, yaxşısansa, qiymətlərin 5 dirsə,
imtahan sabahdır,sa görürsünüz, fikir verək tərkibinə. Usta sözün kökü yam, şəxs sonluğu sa. Yaxşı sözün kökü hansı hissəsidir? Sifət. San, sa, 5 deyirsə, sabah sa. Gördünüz? Hamısında şəxs sonluğundan sonra artırılır, şəkilçiləşir. Biz hissələrində bildik. Uşaqlar, bu isə hissəciyi harada varsa, o cümlə mütləq şəkildə olacaq mürəkkəb cümlə. İşte gəl, isə adlı bir bağlayıcımız da var, qarşılaşdırma bağlayıcısı. Deyirəm ki, məsələn, Hüseyin oxuyan kimi dərhal başa düşdü, mən isə təkrar oxusam da başa düşdüm. Mən isə. Bax, harada o isə qarşılaşdırma bağlayıcısıdırsa, orada o cümləni, bax, məsələn, götürüb həmin isəni qoyurur kənara, isə hansı sözdən sonra gəlirsə, o sözün əvvəlinə bir dənə amma, ancaq, lakin artıra bilir. Amma mən başa düşdüm. Bax, bəli. Oxud, məsələn, deyirəm ki, mən oxudum, məsələn, deyək ki, Nurlan isə oxumadı. Amma Nurlan oxumadı, görsən, qarşılaşdırma bağlayıcısı olduğuna görə, bilirsiniz də, o amma, ancaq, lakin iki cümləni və yaxud iki həmsi sözün qovuşuğunda işlərir. İsə cümlənin iki tərkib hissənin içərisində işlərir. İsəni götürsən, amma ancaq lakin qoysan. O isəni bu isədən fərqləndirmə üsulu buyur. Keçirik ondan sonra. Gəldi feillərə. Uşaqlar, birinci növbədə isə hissəci əmr şəkli ilə işlənməz, arzu şəkli ilə işlənməz, bir də şərt şəkli ilə işlənməz. Bu şəkillərlə isə hissəcinin heç bir işi yoxdur. Məsələn, mən gəlim isə, sən gəl isə, belə şey deyərlər. Əmri onu seçdim. Kaş gələr isə, belə şey yoxdur. Və yaxud gəlsə isə, belə demək olur. Başa yoxdur. Ona görə bunlarla işlənməyir. Şey deyəcəksiniz, kitabda da var. Mən də dedim. Gəldik digərlərinə. Digərlərinin hamısında şəxs sonluğundan dediyim kimi sonra işlənir. Bax, məsələn, tutaq ki, istənilən bir dənə oxumusunuzsa, oxu sözün köküdür. Zaman şəkilçisi, sınır, sinir, sonu, sünüz, şəxs sonluğu, sa isə hissəcik. Bax, bir buradan bilərik ki, bu feilin şərt şəkli deyil, isə hissəciyinin qısaldılmış formasıdır. Əslində, bayaqdan mənə sual verməliydik. Özünüzü pis uşaqlar kimi aparıb sual vermirsiniz ki, müəllim, ya bu feilin şərt şəkli də saəsədir, bu da şəkilçiləşir saəsə olur. Necə ayıracaq? Birbaşa kökə qoşulsa şərt olur. Kökə və başlanğıc formaya qoşulsa, biz də uşaqlar şəkilçinin qrammatik şəkilçi, yoxsa leksik şəkilçi olduğunu bilməyimizdən ötürü, həmin o qrammatik şəkilçi hesab elədiyimiz şəkilçini sözün üstündən götürürük, onun yerinə ya inkar şəkilçisi, ya da maqmək şəkilçisi artırılır. Başa düşürüz, maqmək artırılır. Ən çox maqmək artırılır. İndi sözü inkar da artırmaq olur. Maqmək artırılır. Artıra biliriksə, demək şərt şəklinin şəkilçisidir. Yox, artıra bilmiriksə, demək isə hissəciyidir. Üstə gəl, isə hissəciyi həm də imiş hissəciyindən sonra da artırıla bilir. Bax, deyir ki, gəlirdinsən. Gəl sözün kökü, bir zaman şəkilçisi, idi hissəci, ən şəxs sonluğu, sə isə hissəci. Və yaxud, deyir ki, yazacaqdınızsa. Yaz sözün kökü, acaq-acaq. Qəti gəlir zaman şəkilçisi, idi hissəci, nız, şəxs sonluğu, sa isə hissəci. Aydın olur, onlarla da bərabər işlənə bilir. Sonra başqa nə deyəcəksiniz? Heç nə. Siyasətdən də necə fərqləndirmək üsulunu dedim sizə. Kəssə hər kim tökülən qan izini, qurtaran dahi odur yer üzünü. Kəssə, kəsmək. Görsən, siyasətini qoydum qırağa maqmək artıq. Onda nə olur?
Əgər sahəni maqməklə əvəz edə bilirsənsə, şərt şəklini çəkilsin. Əvəz edə bilmirsənsə, isə. Yaxşı. Ola bilər sözün tərkibini təhlil eləməkdə çətinlik çəkirsən, ancaq heç inanmıram ki, siz sözün tərkibini təhlil eləməkdə çətinlik çəkirsiniz də, inşallah ki, çətinlik çəkməzsiniz. Ən yaxşı üsul odur, bunu maqməklə əvəz edirsiniz. Əvəz edə bilirsinizsə, şərt şəkildir. Eləyə bilmirsinizsə, isə. Yaxşı, bu qədər sadədir bu məsələ. Şəkillər bitdi, uşaqlar, idiyim